Kaspi Uşaq Bağçasının digərlərindən fərqi nədir? Kaspi Uşaq Bağçasında uşaqlara fərdi yanaşılır və onlar müəllimlər tərəfindən xüsusi qayğı və diqqətlə əhatələnirlər. Otaqlar müasir avadanlıqlarla, keyfiyyətli yataq dəstləri və oyuncaqlarla təmin edilir. Uşaqların sağlam və təbii qidalanması və təhlükəsizliyi yüksək səviyyədə təşkil edilir. Riyaziyyat, məntiq, ana dili kimi ciddi dərslərin hər biri ayrı-ayrı müəllimlər tərəfindən əyləncəli şəkildə tədris olunur. Proqrama əlavə olaraq uşaqlar yaradıcılığı, 3D təxəyyülünü, məntiq və dünya görüşünü formalaşdıran dərnəklərə cəlb edilir. Kaspi Uşaq Bağçasının məzunları məktəbə getdikləri ilk gündən əlaçı olurlar və dərslərini də sərbəst şəkildə hazırlaya bilirlər. Kaspi Uşaq Bağçası – uğurlu gələcəyin başlanğıc nöqtəsi.